Sabahınız xeyir. Bugün Mingəçevirdə biz balıq tutmağa gedirik, həmçinin avar çəkməyə gedirik və biz hadisə yerinə bu motosiklla gedəcəyik. Salam Namiq müəllim, necəsiz, nə var? Salam, sağ olun. Əla. Gedirik. Bu isə məhəllənin cavanlarıdır, cavan oğlanlardır. Biz YouTube kanalının adı nədir? YouTube kanalının adı 4466 metr. 4466 metr. 3600. 50'də var, 50'dən alarsınız, yaxşı mı? Sağ olun uşaqlar. TikTok səhifənizi görmüşəm. Biz indi yola düşürük. İndi hara gedirik müəllim? İnşallah balıq tutmağa. Balıq tutmağa. Gedək görək bugün bəxtimizə balıq tutmaq yazılıbmı yoxsa yox? Götürün müəllim. Aha, buyurun. İndi biz gedirik balığımızı tutandan sonra biz biraz arxı hoppanmamış deyirik. Balığı tutandan sonra onu bişirmək üçün belə deyim ocaq qalamağa indi gedirik. Koy. İndi biz gəlmişik Namiq müəllimlə Kürün qırağına balıq tutmaq üçün. Namiq müəllim özü də buradadır. O bizə göstərəcək necə balıq tutmaq lazımdır. Namiq müəllim, neçə ildir balıq tutmaqla məşğulsuz? Təxminən bir neçə il deyim, bir 35 ildən çoxdur. 35 ildən çox. Bir Sayı ildən, var, hə. bəs nə qədər balıq tutmusunuz? Xeyr, çox tutmuşuq balıqlar. Hansı balıqlar daha çox tutmusunuz? Bax bu Mingəçevir su anbarında, Kür çayında çıxan vobla deyirlər, məsələn, leş balığı deyirlər, sazan deyirlər, ondan sonra həşən balığı deyirlər, şırbıt deyirlər, şahmayıdır, ukleykas deyirlər. Bax bu bütün sudaqdır, sıft Azərbaycan dilində onun adı. Bax bu balıqların hamısından tutmuşuq. Hətta dənizdən bir dəfə Azərbaycan dilində bilmirəm adı nədir. Rus dilində okun. Okun balığı tutmuşam. O neçə kilodur müəllim? Yox, o çox kilo deyildi. Təxminən bir 500 qram olardı və bəli, farel balığı da tutmuşam. Mingəçevir Qarabağ kanalından. Belə çox maraqlı bir prosesdir. Müəllim deyirlər balıq tutmağın insanın əsəb sisteminə, sinir sisteminə faydası var. Bəli. Bunu necə izah eləyərdiniz? Bunu məsələn balığa gələndə biz bu qarmaq açıldı. Qarmağa yemi qoyub atdın suya. Yem nə olaraq? Mən orada məsələn çox şey olar. Çörək ola bilər, qurd ola bilər, burada qarğıdalı ola bilər. Sonra çəvikgə ola bilər. O baxır harda nəyə tutursan. Balıq ətindən tuta bilərsən. Çəvikgəyə şırbıt balığı vurur, bəzən. Bəli. İndi biz bugün nə ilə tuturuq? Bugün isə bizim menyumuzda qurtdur. Balıqlara Deyəsən çoxdan qalıblar mənim artıq göyəri. Yox, bu ot bitə bilər, amma bu artıq yaxşı qurtdur bu. Qırmızı qurtdur. Nə bilim indi qaçıblar deyəsən qurtlarımız. Bunlar hava soyuqdur, qaçıblar qabın dibinə. İndi biz deyək, baxın görürsüz, çıxır, dənə-dənə çıxır. Biz
Belə qurd düşəndə qazıb saxlayırıq ki, bunu uzun müddətli qalsın və biz ondan istifadə eləyə bilək. Qurd ölməsin, məhv olmasın. Həmişə balığa gələndə artıq hazır qurdumuz olsun. Baxın, bax, yəni bu qurd çox gözəl qurddur. İntihası Müəllim qurdu tərifləyib bitirdi. Deyir o ataların bir sözü var. Malın mal olunca bazarın bazar olsun. İndi qurd yaxşıdır. İndi görək biz neyləyə biləcəyik. Gələcəyimiz qurda. Bəli. Qurdları mən burada artıq çıxartdım üzə ki, mən ondan istifadə edə bilim. Leska da ki çox xırda olduğuna görə bilmədim. Aha, tapdım. İndi bu qurdu çalışacağım ki, qarmağa keçirim. Bu deməli qurdun biz adətən qalın hissəsini, başını tuturuq ucunu belə rahat və qarmağın da bir sonundan tuturuq. Kiçik qarmaqdır bu. Keçirik başından belə. Ürəyi zəif olanlar baxmasın. Baxmasın, bəli. İndi burada balıq bu yemi yeyir. Biz də Biz balığı yemləyirik, sonra balıq da bizi yemləyir. Bəli, biz məcburuq balıq istəyəni balığa verək ki, balıq da gəlsin bizim qarmağa. Baxın, bax belə eləyirsən, bax bu diri-dirinə tərpənib və nağayı balığı qıcıqlandırır və balıq onu yemək istəyir. Və indi atacağım, deməli biz ilk cəhdimizi eləyəcəyik. Bəli, balıq bəli, çıxacaq yoxsa. bəli. Mən deməli bu da qarmağın sonundan tuturam və neynəməm, ayağa dururam, bir balaca dartıram. Qarmağın ucunu. Leskadan bir balaca dartıram ki, bu burada. Deməli biz bu leskanın sonundan qarmağa yaxın bir yerdən deməli uduçkanın başını əyirik ki, amortizasiya versin və bu qarmaq daha irəli getsin, uzağa getsin. Bizim üçün də balıq tutmaq rahat olsun. Yəni həmişə uzağa atanda fikirləşirik ki, yəqin ki, balıq vurar. Ona görə də həmişə biz bu fikirdə oluruq və atırıq bax bu formada dostlar. Və balıq atdıq, indi öz yerini tutsun. O paplavok, balvır da deyirlər ona bəzən. Məsələ budur ki, burada tələsmək lazımdır, səbrlə lazımdır, gözləmək lazımdır. Prosesin özü çox maraqlıdır. Bu balığa gələn anda elə bil ki, insanı heç nə maraqlandırmır. Yəni bu telefon, ailə məişət problemləri, həyat problemləri yaddan çıxır. Bir dənə fokuslanırsan o sudakı paplavoka. Ona görə də insan balığa gələndə özünü xoşbəxt sayır. Və belə desək, yaxşı formada bu bir xəstəlikdir, balığa gəlmək. Gəlirsən, bu xəstəliyə tutulursan, istəyirsən bu prosesi, daim bu prosesin elə bil içində olasan, bəli, daxilində olasan. Və indi baxın, deməli, bu küp sayı axdığına görə mən atmışdım qarmağı ora, suyunu gətirdi, artıq qırağa yaxın bir yerə. Və mən indi... Balıqlar daha çox orada olur, yoxsa yox? Yox, artıq o qırağa gəlib və biraz da getsə qarmaq daşa ilişəcək və orada qalacaq. Ona görə də biraz baxıram. Qızıl ortamı tutmaq lazım. Bəli, ortamı tuturam, görürəm ki, yox, artıq bu çox qıraqdadır, çıxardıram, yenidən bir dərinə atıram. Elə olubmu ki, müəllim, balığa getmişsiniz, balıq düşmür? Ola bilər, bəli. Bu dəryada balıq sevdası deyirlər. Bu sevda baş tuta da bilər, tutmaya da bilər. Bəli. Buna hazırlıqlı olmaq lazımdır. Bəs biz necə bilirik ki, balıq ora düşür? Artıq onda bu sudakı bizim balvırımızı balıq vuran vaxtı suyun dibinə çəkir və bir dəfə yox, xırda başlayıb titrəyişlər verir, çəkir, qaldırır suyun altına və son anda onu udana yaxın o, görürsən ki, sonuncu bir cəhdini eləyib, o qurdu udmaq istəyir, o suyun dibinə çəkəndə güclə. O anda görürsən ki, paplavok artıq getdi suyun dibinə, sən onda çəkirsən. Və yaxud onun əksi də ola bilər, paplavoku boşalda bilər. Suyun dibinə çəkməz, balıq üzə qalxar, udanda qarmağı, paplavok boşalar. O anda da çəkə bilərsən. Sürüyüb apara da bilər. Bir çox formalarda bu baş verir. Ona görə də buna artıq təcrübən olmalıdır. Bilməlisən ki, bu artıq balıq bunu götürüb, yoxsa elə belə, loru dildə desək, didişdirir. Deyir, Kür qırağının əcəb seyrəngahı var. Yaşılbaş sonası əcəb ki yoxdur. Hayıf ki yoxdur.
Görürsünüz Kürün nə gözəl seyrəngahı var. Burada müxtəlif quşlar yuva qururlar, artırlar. Burada daha az olan hissəsi, amma digər hissələr var. O hissələrdə belə quşlar aləmi inkişaf eləyir. Kür çayının da təbiət üçün, canlı təbiət üçün, bileyim, heyvanlar aləmi üçün, quşlar aləmi üçün əhəmiyyəti böyükdür. Ona görə ki, bu şirin su hövzəsidir. Quşlar, heyvanlar bundan su içirlər, qidalanırlar, balıq tuturlar. Kür çayı da görürsünüz, çox şəffafdır bugün suyu. İstəyirəm mən sizə onu yaxından göstərim. Baxın necə şəffaf, gözəl Kür çayının suyu var. Namik müəllim, bu Kür çayının suyu içməlidirmi? Bəli. Məsələn, indi içə bilərəmmi bu sudan? Kimin sudur da? Yəni içmək olar da indi. Çox ləzzətli sudur. Biz artıq deməli 5 dənə balıq tutduq və bu proses təmizləyirik balığı. İstəyirik bu balığı burada inşallah Bişirək, yeyək. bişirək, yeyək və görək bu necə alınacaq. Hal-hazırda təmizləmə prosesinin sonudur, sonlarıdır. Necə Balığı deyərlər? təmizləyəndə əsas nəyə fikir vermək lazımdır? Hə, bu üstündə pulcuqlarını təmizləyirsən, içi təmiz olsun, yuyursan təmiz. Balıq təmiz olsun ki, iştahımız da daha Çox çox olsun. olsun ki, bəli, bunu yeməyə. Baxın, indi də son proseslər gedir. Necə deyərlər, bizi izləməyi davam edin. YouTuber olub getdiniz Namik müəllim. İndi gedirik. Ocaq qalayaq. Namik müəllim, bəs ocaq qalama üzrə təlimçiliklə neçə ildir məşğul olursunuz? Ocaq. Əslində bu uşaq vaxtından mənim hobbimdir, ocaq qalamaq. Ocaq qalamağı çox sevirəm. Yəni siz skaut aləmində ocaq qalama təlimçisi kimi də Bəli, bəli, tanınırsınız. Bu elə bir mənim hobbim idi. Sonra da gəldim skautinqə. Neçənci ildə gəldiniz skautinqə? 2016-cı ildən qatılmışam skautinqə. Ondan sonra bu təlimçilik peşəsini öyrəndim. Çox maraqlıdır. Çox gözəldir. Biz indi quyu qazırıq. Bu quyuda fərqli şəkildə istəyirik balıq bişirək. İnşallah biz sizə... Necə adlanır müəllim bu üsul? Yox, Quyuda balıq. Yox, balığı məsələn mən istəyirəm ki, bu dəfə falqada, gümüş falqada bişirək. İndi hamıdan fərqli olaraq. Gümüş yoxsa gümüşü halqa? Gümüşü Falqa. Hə. Gümüşü falqada. Gümüşü falqada bişirmək istəyirik. Közdə görək necə alınacaq. Sizlə bir yerdə baxarıq. İnşallah. Hələlik biz ocaq yerimizi düzəldək ki və o ocaqda onu bişirməyə bir yer düzəldək. Yer düzəldəndən sonra ocağımızı qalayacağıq və baxacağıq görək necə alınır. Namik müəllim, bəs neçə ildir siz çölçülük fəaliyyətinə Elə məşğulsunuz? uşaq vaxtından. Uşaq vaxtından. Bəli, bəli. Elə Mingəçevirdə hamı Bəli, elə bəli. Kürün qırağında çölçülüklə Bəli, məşğuldur. bəli, bəli. Uşaqlar Gözəl işdir müəllim. Dağlarda böyümüşük, dağlara qalxırıq. Piyada, dağlarda orada hər yeri gəzmişik. Nə bilim, bax belə bu uşaqlıqdan gərək insan gərək özündə bir ola o çölçülüyə məhəbbət, təbiətə məhəbbət ki, bu da daim davam edir. Müəllim, bəs balıq tutanda insanların etdiyi səhvlər nədir? Düzgün olmayan, flora və faunaya belə deyim də ziyan vuran. Məsələn,
Nə üçün balığı biz indi qarmaqla tutduq, uduçka ilə tutduq, nəinki Yox, əlbəttə. Bu ovçuluğun özünün etikası var yazılmayan qayda qanunları var. və etikası var. Bəli, Etika prinsipləri. Ovçuluğun özünün qayda qanunları və etikası var. Yəni biz insan həddindən çox bir şeyi tutursa artıq o azalacaq, məhv olacaq. Ona görə də təbiətlə bir yerdə təmasda olur, təbiəti həm də qorumaq lazımdır. Getdiyimiz yeri mən həmişə təmizləyirəm, ərazini. Təbiət bizə verir, biz də təbiətə verməliyik. 100%. Bu qarşılıqlı olmasa balans pozulacaq. Bəli. İndi hal-hazırda mən sizə ocağı qalamağı göstərəcəm. Məsələn, biz çölçülə çıxanda çölçülüyə bilmirsən hansı hava sənə sürpriz olacaq. Ona görə də həmişə daima ocaq rahat qalamaq üçün mən özümdən bəzi ləvazimatlar götürürəm. Baxın, ocaq qalamaq üçün ən kiçik oduncaqları yığdım bura ki, ocağımız tez alovlansın, yansın. Bundan əlavə də mən özüm sabunla benzini qarışdırmışam. Yəni ki, bu tez alışmaq üçün. Bəli, küləkli havada havada hər bir şəraitdə rahatçılıqdır mənim işim üçün. Əziyyət çəkmirəm. Baxın, indi mən burada belə bir çox kiçik hissə hətta. Bəli, kiçik bir geldir. Qoyuram məsələn bu odunun arasına və indi onu yandırmağa çalışacağam. Yəni biraz da qoy. Hava küləklidir. Aha, vəssalam. O bir damcı o gel görün indi necə yanacaq və necə effektiv olacaq. Həm də ki rahatçılıq olacaq əlbəttə. Buna bir qığılcım bəsdir. Bəlkə biraz da mənim çırpılardan qoyaq. Çırpı qoyacağam, amma indi yox, qoyum bir dənə. Biraz qoyaq. Amma çox biz onu üstünü bastırmamalıyıq. Niyə ki, hava girməlidir. Yanmasa mənim günahımdır, Namiq. Yox, yanacaqdır. Yanacaq. Yanğın üçün 3 amil lazımdır. Hansılardır müəllim? Deməli, oksigendir, yanar maddədir və qığılcımdır. Aha. Bunun üçü varsa, bəli, baxın, o anda yandı. Aha. Yəni fərq eləmir. Nə qədər küləkli də hava. Sadəcə bu yanması üçün qığılcım lazımdır. Qığılcımımız da var idi. Özdən necə əla. Biz indi burada başlayaq. Artıq odunumuz qurudur və ocağımızı böyütməyə başlayaq ki, bizim işimiz rahat olsun. Deyirəm ki, bu dəyazlı bunu biraz da dərin eləyək. Dərinləşdirəsiz. Sən nə fikirləşsən? Siz necə fikirləşirsiniz? Hoppa, bu öz proses gedəcək. Bu ki başlayırsa gedəcək. Yanacaq. Əlbəttə. Siz də həmin müddət ərzində mən nəsə bu yer xoşunuza gəlmədi. Dərin olsun. Və yaçan olmadı və buna biraz da böyle. Aha. Namiq müəllim, özünüz haqqında danışın. Nə işlə məşğulsunuz? Peşəkar həyatınız nədən ibarətdir? Harda yaşayırsınız? Mingəçevir şəhərində yaşayıram və buradan adam olmuşam. Artıq 45 yaşım var və 20 ildən artıqdır ki, avar çəkmə məşqçisi işləyirəm. Hazırda iş yeriniz hardadır? Hazırda iş yerim UGİŞİMdə məşqçi müəllim həm də təlimatçıyam. İşimi çox sevirəm. Çünki bu idmanda bir idmanda iki idman birləşir. Burada həm üzgüçülük var, həm avar çəkmə var. Həm də təbiətlə birbaşa bağlı idmandır. Həm də mən bildiyimə görə yeganə travmasız idman növüdür. Çox gözəl, bəli, travmasızdır. O şəklə ki, məşqçilərin məsləhətinə baxmaq lazımdır. Özünü qorumaq. Amma onda da travma ola bilər. Sözə baxan olmaz. Əgər sən soyuğa versən özünü, əlbəttə ki, soyuqlamalar ola bilər, güclü. Yəni gələcəkdə də fəsad verər. Müəllim, elə bil ocaq yandı, qurtardı. Ocaq yanı qurtarmaz. Hələ ocağımız indi başlayıb kodlanmağa. Baxın. O, ocağı keçirik bura. O ocaq artıq mümkün deyil. O özünü tutubdu ki, mən də bunu pisa dolduracağım üstünü. Artıq suyun yanında olduğumuz üçün müəllim, bura hansısa bir yanğın təhlükəsizliyi ilə bağlı bir çətinlik yox. 100%. Biz burada bilirəm ki, izləyicilərimiz rəylərdə yazacaq bununla bağlı. Bizim burada qabımız da var. Lazım olsa su gətirməyə. Su gətirmək üçün qab da var.
Bəli. Biz elə onu həm odun daşıyırıq, həm də təhlükəsizlik məqsədi ilə gətirmişik bura. Çölçülük gözəl işdir müəllim. İnsanı elə bil insan təbiətdən gəl baxın Namiq müəllim. İnsanın ömrünü uzadır. İnsan təbiətin bir hissəsidir. Bəli. Bir alim araşdırıb ki, insan nə qədər torpağa yaxın olsa, o qədər ömrü uzun olur. Düzdür, Allahın işidir. Ona bir sözümüz yoxdur. Gərək Allahın verdiyi həyatı da elə yaşayasan ki, layiqli yaşayasan. Sağlam yaşayasan, sağlamlığını qoruyasan. Bu köz salacaqmı Namiq müəllim bura? Bu odun. Bu nə ağacıdır? Bilirsinizmi? Bu mən bilən qovaq ağacı. Qovaq ağacı. Yaxşı köz salan olur, eləmi? Yox, yaxşı olmur, amma əlimizdə olan budur. Biz də bundan istifadə edirik. Necə fikirləşirsiniz Namiq müəllim? İnsan çöldə olanda, çölçülük fəaliyyətində necə davranmalıdır ki, həm Allah qatında, həm bir insan kimi ana təbiətə belə deyim, təsiri baxımından nə etməlidir ki, ləyaqətli olsun hər şey? Hər dəfə təbiətə çıxanda Aha. biz əgər təbiətdən nəyisə bir şey istifadə edirsə, təbiətə nəsə bir şey verməliyik. Məsələn, getdiyimiz yerdə Arxasını da burada itirirəm. Aha. quru ağacları qırıb yandırmaq lazım. Yaş ağacı olmaz yandırmaq. Əgər əlimizdə bir bel varsa, ağacların dibini belləmək lazımdır. Getdiyimiz ərazini mütləqdir ki, təmizləmək, sonra istifadə etmək və gedəndə bir də təmizləyib getmək lazımdır. Ki, bizdən sonra da gələnlər oranı təmiz görüb və onlar da bu işi davam etdirsinlər. Görün nə gözəl ocaqdır. Ocağın səsinə baxın. Əlbəttə, o ocağın səsi insanı sakitləşdirir və insanın bütün problemlərini yaddan çıxardır. Bir də ki, insan o mənfi enerjinin hamısını götürüb aparır. Ocağın. Bəli. Ona görə Novruzda deyirlər də müəllim, Bəli. ağırlığım, uğurluğum Bəli. odda yansın. Biz bunu ocağı biraz böyük elədik ki, bu bizim közümüz bol olsun. Həm də istilik olsun. Düzdür. Bəli. İndi havanı günəşli görə bilərsiniz, amma Yox, soyuqdur. Külək var, suyun kənarındayıq. İstər-istəməz insan özünü qorumalıdır. Həm də şimal küləyidir, külək. Şimal küləyi. Şimal küləyi də bildiyimiz kimi soyuq gətirir. Aha. Soyuq hava kütlələrini gətirir. Artıq qabımız boşaldı və biz rahatıq ki, bizim təhlükəsiz bir qabımız var. Yəni istənilən an, hətta bəlkə bəli. su götürəsiz. Su götürəsiz müəllim, onu qoyaq belə deyim ocağımızın kənarına. Necə fikirləşirsiniz? 100%. Hazır vəziyyətdə dursun. Mən sizinlə razıyam və Namiq müəllim, nə üçün bizdə bir çox hallarda insanlarımız təhlükəsizlik qaydalarını heçə sayır, təhlükəsizlik qaydalarına riayət eləmir, meşə yanğınlarına səbəb olurlar, suyu çirkləndirirlər və s. onlar düşünmürlər. Nə etmirlər? Sadəcə bunu düşünmürlər ki, yəni mən niyə bunu etməliyəm, niyə təmiz saxlamalıyam? Məncə belədir. Onlar düşünsələr ki, bu axı mən bunu təmiz saxlayanda qayıdıb özümə gəlim. Təmiz saxlayıram, yenə özüm istifadə edirəm. Təmiz saxlamıram. Karma yanaşması da deyir, nə əkərsən, onu da biçərsən. Biz təbiətə necə davransaq, təbiət də bizə o cür davranacaq, o cür davranış sərgiləyəcək. Ocağımız yanır, gözəl gür artıq. İstisi də çoxdur. Namiq müəllim, bəs biz nə vaxt biləcəyik ki, ocağımız artıq hazırdır və biz orada balığı qızarda bilərik? Köz düşəndə biz görəcəyik artıq ocağımıza köz düşüb və orada kifayət edəcək qədər köz var ki, bizim balığımızı pişirsin. Onu da baxacaq. Gözlə baxıb görəcəyik biz, hiss eləyəcəyik. Siz özünüz də indi Balıqlarımızı doğrayacağıq yoxsa yox? Bəli. Balıqlarımızı təmizləmişik, folqanın içinə duzlayıb, folqanın içinə qoyub
Qoyacağıq közün içində pişsin. Ha. Müşahidə eləyəcəyik, bəli. Ki bu artıq köz hazırdır, yoxsa yox. Ay, bəh. Səsə bax. İnsanı sakitləşdirir. 100%. Görün belə bir yerdə, belə deyək, gözəlliyi olan yerdə, Kür çayının qırağında insan necə stressli ola bilər və necə problemlər haqqında fikirləşə bilər. Əladır. Artıq ocağımız közərir. Elə gedəcək, bəli. Biz gözləyəcəyik ki, müşahidə edirik ki, tam közümüz olandan sonra. Balığımızı orada qızardaq. Deməli, biz başlayırıq artıq közümüz düşdü. Onun üçün də mən balıqlarımızı falqaya qoyaq. Sonra da qoyaq pişsin. Deməli, falqaya qoymamışdan əvvəl nə edirik? Balıqlarımızı biraz duzlayırıq. Bir üzünü duzladım və çevirirəm, o bir üzünü duyuyorum və biraz təmizləşiyorum. Aha. Aha. Eyvallah. Deməli burada da biz neyirik? Yüngül duzluyuruq ki balığın Çox yüngül oldu tadı belə. olsun. Eyvallah. Balıq əslində duz çəkən olur. Aha. Duzu özünə çəkən olur. Namik müəllim, indi bu balıqların hamısını bir falqada yoxsa ayrı-ayrı? Yox, hamısını bir yerdə. Yaşaq bax bu formada mən bunu düşdüm və nə edirəm? İndi bunu kəsəcəm. Hop. Falqanı saxlayıram, növbəti işimiz də lazım olacaq. Balıqlarımızı düşdük falqaya və bunun ağzını bağlayırıq. Bu oldu konfet. Bu oldu konfet qardaş. Bunu indi qoyacağam ocağa. Və ocağa qoymamışdan qabaq da burada ocaqda bir səhmana salmaq lazımdır. Bəh. Aycan. Bəh. Nə gözəllikdir bu. İndi bunun içində qəşəng bişəcək. Bəh. Olacaq pülə. Baxın üstünü doldururuq. Və qoyuruq orada öz parında pişəcək. Öz buğunda, necə deyərlər. Əla. Bəh. Nə gözəldir bu. Çalışıram üstünü dolduram ki tam bağlansın və gözəl bir balıq olsun. İndi bizə qalır ancaq nə etmək, gözləmək. Nə qədər gözləyəcəyik? Baxarıq, bir 10 dəqiqə, bir 15 dəqiqə gözləyərik ki o da pişsin. Məncə tez pişəcək, çünki orada öz buğunda pişəcək bu balıq. Günəş bərq vurur. Gözəl bir gün Mingəçevirdə. İndi gedirik çay üçün. Çay içmək üçün su gətirməyə, çay gətirməyə. Orada da balığımız közün içində bişir. İndicə təzə tutduğumuz balıqlar. Quşlar da burada cəhcəh vururlar. Günəş də göydə bərq vurur. Yəni birazdan gedəcəyik biz avar çəkməyə.
Müəllim suyu qaynadıb gətirdim. İndi nə edeyim? Qara çay hardadır? Hə, onun üstünə qoyuruq hə çayımızı. Çölçülükdə hər şey olar. Bəli. Bütün resurslardan istifadə eləmək lazımdır. İndi biz çayımızı dəmləyəcəyik. Buyurun. Burada qaynar suyumuz var. Yerə qoyun. Bunu tuturuq, saxladım. Təhlükəsizlik. Bu çayımızı da tökürük bura. Bəs eləyər məncə. 100%. Sonra termosun da qapağını bağlayırıq. Və bir dəfə belə fırladırıq. Qoyuruq dəmlənməyə. Bəli. İndi dəmlənsin çayımızı içək. Görün nə gözəl bir mənzərəmiz var. Balığımız burada bişir. Burada çayımız var. Burada konfetimiz var. Çölçülükdə konfetimiz də var burada. Marmalatımız, konfetimiz. Başqa nə lazımdır insana? Bunu götürürük. Məncə indi dəmlənər. Dəmlənər. Gözləyək 2 dəqiqə gözləyək. Məncə dəmlənər mənim. Bir yoxlayaq. Yoxlayın. Ha, dəmlənib qəşəng. Qoxusuna baxın. Nə gözəl olub. Bəh. Kəkotulu çay. Nə gedə? Bəh. Kəkotulu çay mənim. Buyurun. Nuş Qoyun olsun. indi inşallah ora qoyun. Birində. Gözəl. Ağzını bağlayaq ki soyumasın. Nuş olsun. Sağ olun müəllim. Buyurun için müəllim siz də çayınızı. Soyusun biraz. Müəllim bəlkə deyirəm balığı açaq baxaq, bişibmi deyə. Məncə də. Amma biraz çayımızı içək, ona qədər biraz da qalsın. Yoxsa elə Deyirsiniz çayla bir bişməz yerdə- hə müəllim? Çayla bir yerdə deyirsən bunu. Oy. Oy. Gözəl bişənə oxşuyur. Balığın iyi bura kimi gəldi. Mən də hiss elədim. Ya bir dəqiqə qədər dursun belə. Bizim bir Falqanın özü də balığa oxşuyur müəllim. yoldaşımız var şurada. O deyir ki, balığın gözünə isti dəydi, artıq o hazırdır. Hazırdır. İndi yoxlayaq görək bizim balığımız nə vəziyyətdədir. Amma gəl bunu təmiz açmayaq. Qabımızı da qoyaq müəllim, içinə qoyarıq. Oy. Bu görək bu nə deyir bu balıq? Bax görək Nə göstərir? nə göstərir bizə. İyi gəlir. Aha, bişən iyi gəlir amma. Vallahi. Bu görək. O dacı. Elə bil biraz çox bişib. Yoxsa yoxsa tam bişib. Oy. Oy baxaq biləcəyik biz buna. Qoynaqcaq görək. Məncə bu pişibdir. Çünki çox yumşaqdır. Aha, deyəm bıçaqla bir dənə yoxlayaq bunu bir tərəf görək pişib. Əla. Bal deyə bal. Qardaş, bunu elə bunu belə də yeyirik. İlmi müəllim, götür biri sənin. Bax, bunu götür, bu xüsusi sənin üçündür. Kameranı bir qıraqdan qoy. Başlayaq biz fəaliyyətə. Oy, canım. Qoy hələlik mən balığı qoyaq bura. Yoxlayaq görüm necə bişib. Çox yumuşaq. Çox gözəl bişib. Mənim üçün hə, dadlıdır. Bismillah. Güzeldir. Əla. Çox gözəl bişib.
Mən balığı xoşlayıram adətən belə xaşlanmış formada. Çox qızarmış yox. Belinə bax. Düzü balıq supu falan xoşlamıram. Amma belə öz buxarı ilə bişən balıq xoşlayıram. Balıq ləvəngisi də xoşlayıram. Əladır, əla. Deyirdən duzludur. Tam Balıq? lazımı formadadır duzu. Bəli. Lazım olan qədər tuzu çəkib canlı. Sümüyü özü ayrılır. Hə? Sümüyü ətdən özü ayrılır. Bunda ataq pişiklərimiz üçün yeyərlər. Deyir özü mədənin yolunu tapır. Yeyirsən özü mədənin yolunu tapır. Yəni balıq yeyəndə ehtiyatlı olmaq lazımdır onun sümüklərindən. Bunun dərisi yeyilir, eləmi? Bəli. Yeyilir. Burada artıq təcrübə də var. Məsələn, mənim üçün problem yoxdur. Yeyirəm, hiss edirəm o sümükləri, tez çıxardı bəyəm. Qorxu falan Yox, heç sümük görünmədi müəllim. Sümük özü ayrıldı balıqdan. Buğda pişib ona görə artıq o. Bəli. Müəllim deyirlər balıqdan sonra çay içmək olmaz. Düz söhbətdirmi yoxsa yox? Valla niyə olmur? Yox, su içmək olmaz. Məncə çay içmək olar. Bəli. Aha. Balıqdan yedik. Çox dadlı, ləzzətli. İstəyirik menyumuzda biraz da filizli yedik. Bura bir ocağa bir kətə də atar. Kətəni də qızdıraq görək bu necədir? Bu nə effekt verir? Mingəçevirdən aldığımız kətədir. Bəli. İndi də Mingəçevirdəyik. Nə kətəsidir Namik müəllim? Bu göy qutabıdır. Göy qutabı. Kətə deyirlər bizim tərəfdə. Ki, amma biz tərəflərdə, yəni Bəli. Quba tərəflərdə buna qutab deyirlər. Kətə başqa şeydir. Kətə şirniyyata deyirlər. Məsələn bizdə necədir? Deməli bu kətə göylə olana deyirlər. Ətlə olana isə qutab deyirlər. Qutab deyirlər. İndi hər rayonda özünün Bəli. fərqli formada deyilişi var. Bəli. Əsas odur ki, dadı yaxşı olsun. Yemək olsun. Hə, biz indi bunu yaxşı bükək və bura istəyirəm 2 dənə də piraşka əlavə edəyəm. Bu olsun. Piraşkinin Azərbaycanca qarşılığı nədir müəllim? Bilmirəm. Piraşki elə rus sözüdür, bəli. Və rus yeməyidir də. Yəni onun nəsə bir bəli. Mənası nədir müəllim? Tərif mənası. Bu nədirsə bu yaxşı bir şeydir. Siz insanı iştah verən şeydir. Belə Çölçülü yeməyidir də müəllim. yüngül, tez bazar. Elə tez bazar adını vermək olar. Necə fikirdir müəllim? Hə, qəlyanaltı. Qəlyanaltı geniş anlaşdı axı. Tez bazar demək olar məsələn. Piraşki yox, tez bazar. Əladır. Tez bazarlarımız burdadır. İndi müəllim onları Bükmə. bükmə Qubada şirniyyat baklava yox. Bu da belə bir şeylədir. Macundur müəllim. Aycan. Natiqin küftələri. Aycan. Namiqin piraşkisi. Bunu çox qoymayacağıq. Qısa bir vaxtda tez üstünü örtək. Mənə elə gəlir ki, bu burada 3 dəqiqə, 4 dəqiqə qalsa tam pişəcəkdir. Ona görə də Bişəcək, isinəcək. sinəcəkdir. Çünki pişmişdi tez bir vaxtda bunun üstünə qoy sürətli bastırın ki, hər tərəfi qızsın.
İndi. Saxlamaq istəmirəm. Bəs edər. Hələ bəs eləyər. Bir dəqiqə bəs eləyər buna. Çünki burada çox bilirsiniz də çox güclü istilik var. Bunu götürək. Və bunu biz nə edək? Yeyək. Bu macunun bəli dadını baxaq dadına və bunun dadından meyxoş olaq. Ay can, ay can. Əla istidir. Açaq görək. Burada nə gizlənir bunun içində? İçindi mi? Ha, içindi. Qəşəng içindi. Bu bəli. Gümüşü folqa tez istini saxlayıb. Nuş eləyim, buyurun Çox nuş sağ olun edin. müəllim. Gözəldir. Çəkdim müəllim. Su ilə söndürürük, sonra isə üstünü torpaqlayırıq ki, təhlükəsizliyə əməl eləmiş olaq və başlayırıq artıq fəaliyyətə. Dədə-babalarımızdan ocağın üstünə su tökəndə bismillah edirlər. Biz də bu dədə-baba adətlərimizi pozmayaq, bismillah deyib işimizə başlayaq. Yavaş-yavaş ocağı su ilə soydağın, söndürəyin, belə deyək. Namik müəllim, bəs belə açıq qalacaq bu ocağın üstü? Xeyr, indi bu suladıq, söndürdük və neyinirik? Bu ocağın üstünü torpaqlamaq lazımdır və başlayırıq biz ocağın üstünü torpaqlamağa ki, tam təhlükəsiz olsun. Onun üçün bellə bu qazdığımız torpağı biz yığmışdıq səliqəli bir qıraqdan və onu yenidən yerinə qaytarıb tökürük. Bu şəkildə. İzlədiyinizə görə çox sağ olun dostlar ki bizi izlədiniz. İndi hələ bu videonun ikinci hissəsi də var. İkinci hissəsində isə biz belə deyim, Kür çayında qayıq sürəcəyik. Bizi izləmədə qalın. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Dostlarınıza da tövsiyə edə bilərsiniz. Çox sağ olun. Bu da bu. Qardaş gedək. Getdik.